O işin sahibi deyiləm. Hələ bəziləri mənə yazır ki, nə bilim bu belə eləyib, nə bilim nə pul qazanıb. Amma mən şəxsən elə insan deyiləm. Ona görə də mən buna görə tədbir görəcəm canlar. Buna görə özümə vəkil tutacağım. Yəni bundan sonra mənə o sözlü hərfini işlədən insan yayıncı olsun, yorumlarda olsun, hər kim olursa olsun. Buna görə mən tədbir görəcəm və bəli, bu hərfi ilə çox insanlar mənə yazır. Və əminəm ki, sizlərə də bu sözlər desələr, siz də bununla bağlı tədbir görərsiniz canlar. Bilirəm ki, sizə də o sözü desələr və siz o sözün sahibi olmasanız belə, o sözü sizə də eşitsələr, siz də bununla bağlı tədbir görərsiniz. Ona görə mən də sabahdan inşallah mən gedəcəm, vəkillə danışacağım. Görürəm ki, vaxtıdır. Çox insanlar üstümə gəlir. Çox insanlar mənə qalik sözü işlədərək, qalik sözü yazırlar. Filan kəs yaxşı deyil sənə qalik sözü. Və o sözün əslində qalik deyil, başqa mənasında olmaq istəyir insanlara. Bilənlər bilir ki, qalik deyil, o başqa söhbətdir. Mənə o adı verərək, insanlar içində mən alçadaraq şərəfimi, mən o sözləri haqq eləmirəm. Heç o sözü, həqiqətən o sözə layiq olan insanlara belə o söz heç bəlkə deyilmir. Amma mən o şeyi eləməyə o sözü mənə deyirlər. Və mənim adımı elə qoyublar. Balaca qalik deyirlər mənə. Ona görə canlar, bunun üçün mən tədbir görməliyəm ki, sabahsı günü mənə bütün insanlar mənə bu sözü yazmasınlar. Bu bir nəfərdən görürlər, bir nəfər yazır, o biri də ondan görür, deyir, hayır, onda bu hardan görmüşəm, yəni ki, bu gözü ilə görüb ki, belə yazır da. Amma bilmir ki, bu gözü ilə görmür, prosto mənə adı qoyub. İnsan gözü ilə gördüyü şeyi yazar. Ona görə canlar, mən də özümə, mən narahat olma, Vəli, Əlizadə, mən oğlan tutmayacağım vəkil, özümə qız tutacağım. Və inşallah özünüz də tanınmış bir vəkildir. Yəni burada çox insana artıq qanun qüvvəyə minib dayanacaq. Mən uzun qanunla sizinlə o bəzi mənə o sözü işlədən. Və yuxarıdan yazılar qız gülür mən. Artıq sosial şəbəkəyə də nəzarət edilir və baxılır. Və bununla bağlı dövlətimiz də demişdi ki, kimsə sizin şərəfinizə toxunacaq bir şeylər eləsə, sizin haqqınızda onları şikayət eləmək. Və bunun üçün də mən bunu artıq susmamalıyam. Və bunun əgər ki, belə bir şey varsa da, niyə mən bunun arxasınca getməməliyəm, susmalıyam. Ona görə də bəzi mənə o qalik sözü işlədən. Qalik sözü ilə əslində mən qalik sözü deyil, əslində o fərqli söz deyirsiniz mənə. Bu yayıncılara bilə. Yayıncılarda bilə mənə deyib və mənim şəxsiyyətimi alçadıblar. Mənim anam ola bilər baxmasın, TikTok'a bilməsin. Və canlar, bunu artıq sabah bunun açıqlamasında görəcəksiniz. Canlar, mənim tərəfimdəsiz.